Axşamınız xeyir, Azərbaycan saatı efirdədir. Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimin həbsi yenidən gündəmə gəlib. İlham Əliyevi deyəsən təkrar bu təliyə salmaq planları işə düşüb. Məsələ belədir ki, xoşbəxtlikdən hökumət monolit deyil və bütün strukturlardan ölkənin gələcəyinə görə narahat olan insanlar vicdanlarının hökmü ilə bizimlə əlaqə yaradıb vacib məlumatları ötürürlər. Hökumət Əli Kərimli yenə də həbs etmək istəyir, ancaq bu dəfə öz ağıllarına görə daha ciddi ittihamlarla və daha uzun müddətə. Əldə etdiyim məlumatların hamısını təfsilatı ilə danışacağım. Hakimiyyət daxilindəki mənbə deyir ki, Əli Kərimlinin 17 noyabr ziyarəti zamanı həbs edilib cəmi 2 gün sonra buraxılması hökuməti çox pərt edib. Üstəlik, Əli bəyin bu hadisədən sonra ildırım sürəti ilə artan reytingi, Əli Kərimlinin müxalifətin daha geniş çevrələrini birləşdirməyə təşəbbüs etməsi də rejim başbilənlərini qıcıqlandırıb və Əli Kərimlinin həbsinə yenidən hazırlıq görülməyə başlanılıb. Mənbəmiz deyir ki, nə qədər təəccüblü olsa da Əli bəy bu dəfə korrupsioner kimi tutmaq istəyirlər. Bütün dünyada korrupsioner kimi tanınan və elə Əli bəyin özü tərəfindən korrupsiyanın başında durmaqda ittiham olunan müxalifət liderinin təmiz adı, təmiz keçmişi İlham Əliyevi rahat buraxmır. Sən özünsən küçə prinsipi ilə bütün dünyanın ona yönəltdiyi korrupsioner, çirkli pulların yuyulması ittihamını indi o da Əli bəyə yönətmək istəyir. Ölkədə ictimai rəyin necə olduğunu və necə formalaşdığını bilmədiyindən hazırda ətrafı İlham Əliyevi inandırmağa çalışır ki, Əli Kərimini də həbs eləmək olar və guya bu həbs hakimiyyətin ömrünü uzada bilər. İndi isə tikilən torba haqqında daha ətraflı danışım. Yadınızda var hər halda, bu ilin may ayında Salih Rüstəmli başda olmaqla 5 nəfər cəbhəçi həbs olunmuşdu. Salih bəy AXC veteranıdır. Azərbaycan Xalq Cəbhəsi Gədəbəy şöbəsinin sədri olub. Elçibəyin sərəncamı ilə Gədəbəy rayon icra hakimiyyəti başçısı vəzifəsinə təyin olunub. Salih bəy həm də müharibə veteranıdır. Gədəbəydəki uğurlu başkənd əməliyyatının həyata keçirilməsində xüsusi xidmətləri olub. Salih bəy tələbəlik illərindən Əli bəylə dostdur. Təqribən 20 il olar ki, Moskvada yaşayır, kiçik bizneslə məşğuldur. Son vaxtlar hökumət xəbər tutub ki, Salih bəy imkanı olduqca dostu Əli Kərimliyə maddi yardımlar edib. Bir neçə dəfə ona 5-600 dollar məbləğində köməkliklər edib. Əli bəyə həm şəxsən yardım edib, həm də cəbhəçi məhbuslar üçün yardımlar göstərib. Onu da bir neçə nəfər cəbhəçi çatdırıb Əli bəyə. Bu işi bəhanə edərək Salih bəyin qardaşı oğlu Vidadi Rüstəmlini, AXCP rəyasət heyətinin üzvü Aqil Əli Məhərrəmi, AXCP Nərmanov şöbəsinin sədri Qarabağ qazisi Babək Həsənlini, Xalq Cəbhəsi Gənclər Komitəsinin Ali Məclis sədri Ruslan Nəsirlini şərliyərək ağır cinayət törətmiş şəxslər kimi 7 aydır ki, həbsdə saxlayırlar. Onlara qarşı xüsusilə qəddar davranırlar. Bandadildə olanda işgəncə veriblər. Hələ indi də onlara ailələri ilə əlaqə saxlamaq imkanı verilmir. Əslində, bura qədər olanı bilirsiniz və özlüyünüzdə sual da edə bilərsiniz ki, axı bu iş artıq ölü işdir, bu işin quram olduğunu küllü aləm bilir, bu işi bizə yenidən niyə danışırsan? Məsələ də burasındadır ki, rejim Əli Kərimliyə qarşı tutarlı heç bir şey tapa bilmədiyindən həmin ölü doğulmuş işi yeni aranjimanda təqdim edib, Əli Kərimlini də bu işlə əlaqəli həbs etmək istəyir. Bu dəfə işə yeni elementlər daxil ediblər. Hökumətimizin qara piyarı sayəsində Əli Kərimlinin oğlu Türkelin İngiltərədə təhsil aldığını indi Azərbaycanda bilməyən yoxdur. Hökumət televiziyaları, qəzetləri, hətta trolları neçə illərdir ki, müxalifət liderinə qarşı heç bir ittiham irəli sürə bilmədiklərindən, hey Türkelin İngiltərədə təhsil almaq xərclərini hesablayırlar. Türkel ali təhsilini çoxdan başa vurub və xeyli müddətdir ki, işləyir. Əli bəy özü bu yaxınlarda demişdi ki, indi Türkel bacısının təhsilinin maliyyələşməsində iştirak edir. İndi ağıldan bəla hökumət öz aləmində xalqı avam hesab etdiyinə görə, Əli Kərimlinin ölkə bankları vasitəsilə Türkel tələbə olduğu illərdə oğluna göndərdiyi pulları cəm edib, onu əlaqələndirmək istəyir Salih bəyin Moskvadan göndərdiyi pullarla. Belə təbliğat aparmaq istəyirlər ki, müxalifət liderinə, partiya adına göndərilmiş pullar gedib onun oğlunun təhsilinə.
Gördüyünüz kimi burada cinayet hadisesinden çox Əli Kərimliyə qarşı qara piyardan, onu nüfuzdan salmağa çalışmaqdan söhbət gedir. Hərçənd ki, Əli Kərimlinin dostunun köməyi ilə oğlunu oxutmasında heç bir cinayet, nəinki cinayet, hətta siyasi kompromat filan da yoxdur. Bəs deyirdiniz Əli Kərimlini Qərb, Şərq, Ermənistan, İran, Əl-Qaida, Hizbullah, Rusiya və başqaları maliyyələşdirir. Bəs deyirdiniz Əli Kərimli hardansa qrant alır. Bəs deyirdiniz ki, sizin hökumətinizdəki iri boynuzlu korrupsiyonerlər müxalifət liderinə çirkli pullar ötürürlər. Ancaq bütün bu illərdə bizim tamaşaçılarımız da şahiddir ki, Əli Kərimli hər zaman deyib, onu yalnız dostları, əqidədaşları dəstəkləyib. Yalnız onlardan pul yardımı qəbul edib. Öz yalanlarınızı özünüz ifşa edirsinizmi? Əli Kərimli yenə də dürüst, təmiz, sizlər isə oğru olmaqla yanaşı həm də saxtakar və yalancı çıxdınızmı? Bəli, Əli bəyin övladının təhsilinə dostlarının, məsələn, elə həmin Salih bəyin yardım etməsində hansı qəbahət ola bilərdi ki? Əli Kərimli bu ölkədə prezident aparatında şöbə müdür işləyib, icra hakimiyyəti başçılarının işinə rəhbərlik edib, sonra dövlət katibi olub, sonra 10 il millət vəkili olub. Əli Kərimli korrupsiya və rüşvətə bulaşmaq demirəm, həmin mövqeylərindən istifadə edib, gizli və ya açıq biznes qurmuş olsaydı, ailə üzvlərinə bu şəraiti yaratsaydı, onun övladının təhsil haqqını ödəmək kimi bir problemi ola bilərdimi? Ağılsızsınız. Siz bu kimi məsələlərin üzərinə getdikcə Əli Kərimlinin nə qədər təmiz özünüzün isə nə qədər çirkab içində olduğunuzu ortaya qoyacaqsınız. Bir daha vurğulamaq istəyirəm ki, Əli Kərimlinin dostu Salih bəyin onun övladının təhsilinə pul göndərməsində heç bir kriminal utanılacaq bir şey yoxdur. Ancaq yenə də yalan deyirlər. Bu geri zəkalılar unudublar ki, Salih Rüstəmlinin Əli bəyə pul göndərdiyi son 1-2 ildə Türkel artıq təhsilini başa vurmuşdu. Əli Kərimliyə Türkelin təhsil haqqını ödəməkdə kömək edən dostları olubsa da, yəqin ki də olub, ancaq bu Salih bəy olmayıb. Çünki bir daha vurğuluyuram, Salih bəy Əli Kərimliyə pul göndərməyə başlayanda Əli bəyin oğlu artıq təhsilini başa vurmuşdu və məncə hətta işləyirdi də. Göründüyü kimi çox cəfəng iddiadır, amma bunların niyyəti ciddidir. Mən bu məlumatı öyrəndikdən sonra bank sektorundakı özəl mənbələrimlə əlaqə saxladım. Onların bu işə cəlb olunub olunmadığını öyrəndim. Məlum oldu ki, həqiqətən də Əli Kərimliyə gəlmiş pul köçürmələri və Əli Kərimlinin oğluna göndərdiyi pullarla bağlı bütün məlumatları bu yaxınlarda toplayıblar. Guya ki, burada hansısa bir sir varmış. Əli Kərimli özü dəfələrlə bildirib ki, Avropa məhkəməsindən 3 dəfə aldığı pul cərimələrini övladlardan təhsilinə yönəldiblər. Vaxtıyla Əli Kərimlinin həyat yoldaşı Samara xanımın gənc mütəxəssis kimi aldığı və yeri gəlmişkən şəxsən mənim dəfələrlə olduğum evi də satıb övladlarının təhsilinə yönəldiblər. Ümumiyyətlə, Əli bəyin ailəsi son 27 ildə nə qazanıbsa, hamısını yönəldiblər övladlarının təhsilinə. Geniş ictimaiyyət bilir ki, mən Əli bəy ilə əqidədaş, məsləkdaş olmaqla yanaşı həm də tələbəlik dostuyam. Əli bəyin nikah şahidi də olmuşam. Onun son 30 ildə necə yaşadığını mən əla bilirəm. Əli bəyin vaxtıyla Elçi bəy hakimiyyəti zamanı gənc mütəxəssis kimi dövlətdən aldığı 3 otaqlı evindən başqa heç bir daşınmaz əmlakı yoxdur. Əli bəy milyonlara gözünün ucu ilə baxmayıb, nəfsinə qalib gəlmiş bir insandır. Bütün həyatı boyu olan qazancı da övladlarının yaxşı təhsil alması olub. Yeri gəlmişkən, rejimin Əli Kərimini uşaqlarının təhsili ilə vurmaq cəhdi yenə də onun üstünlüklərini ortaya çıxaracaq. Əvvəla, adamlar açıq sual verməyə cəsarət etməsələr də ürəklərində düşünəcəklər ki, düzdür, İlham Əliyevin övladlarının heç yerdə işləməsələr də artıq milyardları var. Ancaq bu qədər pulla İlham Əliyevin övladlarının heç biri Bristol və Exeter kimi dünyanın öndə gedən universitetlərində yüksək təhsil ala bilməyiblər. Deməli ki, hər şey pulla deyil. Müxalifət liderinin öz övladlarına belə yüksək təhsil verməsinin özü də
müəyyən mənada millətə xidmətdir. İkincisi, Əli Kərimlinin gənc nəslin təhsilini özü üçün prioritet bilməsi qabarıq şəkildə ortaya çıxır. Bizim tamaşaçılar yaxşı bilirlər ki, Əli Kərimli bir siyasətçi kimi təhsil problemlərini tez-tez qabardır. Dövlət ali məktəblərində təhsilin pulsuz olması tələbini Azərbaycanda ilk dəfə ondan eşitmişəm. Əli bəyin ölkənin ən yaxşı oxuyan və dünyanın ən yaxşı 300 universitetində oxumaq şansı qazanan azərbaycanlı tələbələrin hamısının təhsil xərcini dövlətin ödəyəcəyi ilə bağlı vədini də bilirsiniz. Əli bəy bu gün öz övladlarının yaxşı təhsil ala bilməsi üçün etdiyi fədakarlığı sabah dövlət başçısı olaraq millətin bütün övladları üçün edəcək. Çünki bu adam yaxşı təhsilə çox önəm verir. Bugün öz ailəsinin büdcəsindən qənaət edib, övladlarına yaxşı təhsil verirsə, sabah da dövlətin sağa sola xərclənən resurslarına qənaət edib, xalqın övladlarının yaxşı təhsil almasına yönəldəcək. İndi də qayıtmaq istəyirəm bu söhbətin girişində səsləndirdiyim həmin o məsələyə. Əli Kərimlinin yenidən həbsinə hazırlıq işində İlham Əliyevin mövqeyi, rolu nədən ibarətdir? Aydındır ki, Azərbaycan kimi avtoritar rejimlərdə müxalifət liderini ölkənin birinci şəxsindən başqa heç kimsə həbs edə bilməz. Əli Kərimli hələlik həbs olunmayıb və deməli İlham Əliyev hələlik həbs qərarını verməyib. Baş prokurorluq və Daxili İşlər Nazirliyi öz başına belə bir işə girişə bilərmi? Məncə burada iki versiyadan söhbət gedə bilər. Birinci versiya budur ki, Əli Kərimlini hər zaman həbsdə görmək istəyən İlham Əliyev özü güc strukturlarına bu həbsə hazırlaşmağı tapşıra bilər ki, sonra özü şəraitə uyğun qərar versin. İkinci versiya isə bundan ibarətdir ki, hökumət daxili ziddiyyətlərin hazırda kəskinləşdiyi heç kim üçün sir deyil. Yeni və hər gün güclənməkdə olan Paşayevlər klanının növbəti hədəfi güc strukturlarıdır, orada da öz adamlarını artırmaqdır. Məsələn, şəxsən mən belə bir versiyanı real sayıram ki, vurulmağa namizəd olan klan təmsilçiləri Əli Kərimlinin həbsi kimi həssas məsələni ortaya çıxarmaqla ölkədə vəziyyətin gərginləşdirilməsində maraqlı ola bilərlər. Vurulmağa namizəd olan bəzi vəzifəli şəxslər hesablaya bilər ki, İlham Əliyevi Əli Kərimlinin həbsinə razı salsalar, onların işi ən azı bir müddət üçün düzəlmiş olacaq. Bu yerdə dayanıb birlikdə fikirləşək, Əli Kərimlinin ehtimal olunan həbsi hansı nəticələr verə bilər və şəxsən İlham Əliyev üçün hansı nəticələr doğura bilər? Birincisi, 2 günlük həbs də göstərdi ki, Əli Kərimlinin həbsinə beynəlxalq reaksiya sərt olacaq. Əliyevlər rejimi yenə də dünya mətbuatının əsas mövzularından birinə çevriləcək. Müasir dünyada ya müxalifət olmur və səni hamı diktator kimi qəbul edir, Türkmənistan, Şimali Koreya kimi, ya da müxalifət varsa onun lideri də azadlıqda olmalıdır. Məhz buna görə bütün dünya ilə konfrontasiyada olan Putin belə Navalnının müxalifətçiliyinə dözür, onu həbs etdirmir. Eləcə də digər azad olmayan ancaq müəyyən azadlıq elementləri olan rejimlər. Azərbaycan hakimiyyəti müxalifət liderini həbs etməklə dünyadan özünə qarşı çox ciddi təzyiq dalğaları yaratmış olacaq. İkincisi, ölkənin daxilində də vəziyyət xeyli gərginləşəcək. Sir deyil ki, hazırda Azərbaycanda ən pasiyanar, dinamik, mübariz kütlə AXCP ətrafındadır. 2 günlük həbs onu da göstərdi ki, və mən AXCP-ni içdən bilən adam kimi də deyə bilərəm ki, liderlərinin mümkün həbsi cəbhəçiləri nəinki qorxutmayacaq, tam əksinə onları daha kəskin mübarizəyə sövq edəcək. Liderləri həbsdə olan minlərlə cəbhəçi gecə-gündüz ölkədəki vəziyyəti dəyişmək üçün çalışacaq. Əvvəlki zamanlarla müqayisədə dəfələrlə artıq işləyəcəklər. Əli Kərimlinin təmsil olunduğu və hörmətli professor Cəmil Həsənlinin rəhbərlik etdiyi Milli Şura da 2 günlük həbs zamanı olduğu kimi yenə də müxalif fəaliyyətin əsas koordinatoru olaraq proseslərə rəhbərlik edəcək. Üçüncüsü, ümumi müxalifət düşərgəsi də ehtimal olunan həbsdən sonra daha ciddi həmrəylik ovqatına köklənəcək. Əli Kərimlinin cəmi 2 günlük həbsi müxalifət düşərgəsini xeyli dərəcədə birləşdirmişdi. Ancaq Əli bəy həbsdən çıxandan sonra bu prosesi gücləndirmək üçün xeyli işlər gördü. Müxalifət daxili birliklə bağlı ardıcıl çağırışlar etdi.
müxalif partiya liderləri ilə görüşdü. Müxalifətin birliyi üçün bu qədər əməli çalışmalardan sonra Əli Kərimlinin ehtimal olunan həbsi həm də rejimin bu birlik çalışmalarının qarşısını almağa yönəlmiş hərəkət kimi qiymətləndiriləcək və müxalifətdəki digər partiya sədrlərinin üzərinə özünə məxsus məsuliyyət qoyacaq ki, başlanmış birləşmə istiqamətində irəlləsinlər. Müxalifət daxili həmrəyliyin güclənməsi, ölkədən xaricdə yaşayan siyasi mühacir hərəkatının və ölkədə hələ də qalmaqda olan vətəndaş cəmiyyətinin də bu nüvə ətrafında fəallaşmasına təkan verəcək. Dördüncüsü, yeni həbs Əli Kərimli müvəqqət olaraq mübarizədən təcrid etsə də, bir siyasətçi kimi şübhəsiz onun reytingini qaldıracaq. Xalqın ona olan yüksək inamını tam edəcək. Təsadüfi deyil ki, cəbhəçilər arasında belə zarafatlar da gəzir ki, Əli bəy əslində hər şeyi edib ki, əksəriyyətin qəbul etdiyi lider kimi etirazçı elektorat məhz onun ətrafında ciddi şəkildə birləşsin. Bu prosesin başa çatması üçün hələlik yeganə çatışmayan Əli bəyin həbs olunmamasıdır. Hökumət bu məsələni də həll etsə, artıq qarşısında vahid lider ətrafında birləşmiş böyük bir xalq hərəkatını görə biləcək. Beşincisi və nəhayət, Azərbaycanda müxalifət liderinin pul yumaq, korrupsiya kimi absurd ittihamlarla ittiham edilməsi, İlham Əliyevin korrupsiya piramidasını, oğurluq milyardlarını yenidən dünya mediasının diqqətinə gətirəcək. Onun müxalifət lideri ilə oğlunun təhsil haqqı söhbətini aydınlaşdırmaq cəhdi dünya media nəhənglərinə imkan yaradacaq ki, İlham Əliyevin heç vaxt işləməmiş, ancaq elə uşaqlıqdan milyarder olmuş övladlarının milyardlarının araşdırılmasına yenidən başlasın. İlham Əliyev bizə izahat verməyə bilər ki, onun 11 yaşlı oğlu Dubayda 5 villanı necə almışdı, lap bu yaxınlarda dəyəri 200 milyon dollar olan daha 5 villanı necə alıb, Londondakı mülkləri, Moskvadakı obyektləri və villaları necə ələ keçirib, ancaq dünya informasiya nəhəngləri bu sualları 100 milyonluq auditoriya qarşısında qoyanda bu işi düzüb qoşanlara İlham Əliyevə yaxın yerdə dayanmaq məsləhət deyil. Mən təsadüfən söhbəti belə girişlə başlamadım ki, bu yeni həbs söhbəti bəlkə İlham Əliyevin özünə tələdi. Onu dünya ilə üz-göz etmək, birləşmiş və radikallaşmış müxalifətlə üz-üzə qoymaq və bu yolla kimlərinsə də öz lazımlılığını İlham Əliyevə sübut etmək cəhdi də ola bilər. Etiraf edin ki, çox ağlabatan versiyadır. İlham Əliyev və ətrafı çox düşünülməmiş qərarlar verə bilən adamlardır. Bir neçəsini yadınıza salım. Məsələn, Turan İnformasiya Agentliyinin rəhbəri Mehman Əliyevin həbsi rejimin öz maraqları baxımından doğru qərar idi mi? Bəlkə İlham Əliyevi diktator adlandırmış Fransa mətbuatını fransız məhkəmələrə şikayət etmək hansısa böyük ağlın məhsuluydu. Hazırda istənilən ortabab ağlı olan adam başa düşür ki, diktator söhbətini məhkəmələrin müzakirəsinə çıxardıb dünya ilə bir etmək yalnız İlham Əliyevin özünə ziyan vurdu. Bəlkə şəhidlər xiyabanına ziyarətə gedən cəbhəçilərin qarşısını kəsmək, Əli Kərimli 2 gün həbsdə saxlamaq ağıllı addım idi. Hökumətin belə mənasız hərəkətləri çox olur. Əli Kərimliyə qarşı yeni uydurma ittihamlar irəli sürmək də təbii ki, əgər bunu etsələr, belə səhv qərarlardan daha biri olacaq və bir mənalı şəkildə bumerang effekti ilə özlərini vuracaq. Əli Kərimli bu qarşıdurmadan da qalib və güclənərək çıxacaq. Cəbhəçilər və bu ölkədə gerçək dəyişiklik arzulayan insanlar isə hazır olsunlar. Ölkəmizin Türkmənistan, Şimali Koreya standartlarına indirilməsinə imkan verməmək ümummilli vəzifədir və millətin hər bir nümayəndəsindən fədakarlıq tələb edir. Və keçək həftənin başqa mühüm olaylarına. Bu həftənin 5-ci günü, yəni dekabrın 7-sində Azərbaycan parlamentinin 100 yaşı tamam oldu. Azərbaycanın ilk parlamentinin ilk iclası 1918-ci ilin dekabr ayında Bakı şəhərində günorta saat 2-yə 25 dəqiqə işləmiş,
açıq elan edilib. İlk parlamentin çox maraqlı da tərkibi vardı. 2 milyon 750 min əhalisi olan Azərbaycanda 120 yerlik parlament təsis edilmişdi. Parlament üzvlərinin 80 nəfəri azərbaycanlılara, yəni Azərbaycanın yerli müsəlman xalqına, 21 yer ermənilərə, 10 yer ruslara, 1 yer almanlara, 1 yer yəhudilərə verilmişdi. O zamanki seçki qanunu ilə qadınlara da seçilmək hüququ verilmişdi ki, bu da şərqdə qadınlara seçki hüququ verən ilk qanunuydu. Azərbaycan parlamenti dekabrın 3-də açılmalı idi. Onun açılışının dekabrın 7-sinə keçirilməsinin bəzi texniki səbəblərlə əlaqələndirənlər də var. Əslində isə parlamentin dekabrın 3-də açılmasına Mondros barışığına əsasən Bakıya daxil olmuş müttəfiqlər mane olmuşdular. Milli Şuranın ciddi cəhdlərindən sonra Azərbaycan parlamentinin ilk iclası dekabrın 7-sində günorta saat 1:25-də işə başladı. Parlamentin ilk iclasını Milli Şuranın sədri Məhəmməd Əmin Rəsulzadə açıb qısa təbrik nitqi söyləmişdi. O belə demişdi: "Biz Rusiyanın səadətini istəriz, Rusiya cəmaatını sevəriz, fəqət kəndi istiqlalımızı da əziz tutarız. Cəbr ilə qəbul etdirilən bir şeydə səadət olmaz, çünki səadət və hürriyyət istiqlaldır. İşte bunun üçün əfəndilər, müstəqil Azərbaycanı təmsil edən o üç boyalı bayrağı Şurayı Milli qaldırmış, Türk milliyyəti, İslam mədəniyyəti və müasir Avropa iqtidari əhrariyyəsini təmsil edən bu üç boyalı bayraq daima başımızın üstündə ehtizaz edəcəkdir. Bir dəfə qaldırılmış bayraq bir daha enməyəcəkdir." 100 il əvvəl Azərbaycan parlamentar respublika quran ilk İslam ölkəsi oldu, amma bugün Azərbaycan bu sistemlə yaxından uzaqdan əlaqəsi olmayan diktatura rejimini bərkitməkdə olan bir monarxiyanı bərqərar edib və onun hətta konstitusiyası da yoxdur. Bəli, dəyərli vətəndaşlar, Azərbaycan indi konstitusiyasız ölkədir. Ortalıqda var olan konstitusiya adlanan o kitab isə işlək qanunlar külliyyatı deyil, sadəcə dekorasiya üçün var olan bir nəsnədir. İndiki azərbaycanlıların üzərinə düşən ən böyük missiya da Azərbaycanda qanunların işlədiyi, konstitusiyanın var olduğu, parlamentin və digər hakimiyyət bölgələrinin olduğu bir dövlət qurmaqdır. Azərbaycan dövlətçiliyi adı ilə xaltura edib, özlərinə saxta müqəddəslik imici taxanların isə nə dövlətdən anlayışı var, nə qanundan, nə də kitabdan. Hörmətli millət vəkilləri, bugün dekabrın 7-si bildiyiniz kimi ilk Azərbaycan parlamentinin ilk iclası olmuşdu, 100 ildə idi. Bu münasibətlə sizi təbrik edirəm. İkinci bir məsələ, gündəlikdə 21 məsələ var. Mən hesab edirəm ki, bugün müzakirə keçirməyə də imkanımız olacaq. Azərbaycan xalqı o hürriyyəti, o dövləti və o vətəndaş qürurunu bərpa etməlidir. Ancaq əlbəttə Dəmir yolu naziri Cavid Qurbanovun birdən-birə ehtizaza gəlib, Atillanın atının ayağının dəydiyi bütün yerlərə iddialıyıq kimi boşboğaz frazaları ilə yox. Cavid Qurbanovun bu cür başından yekə səhvlərə yol verməsinin xalq dilində bir izahı var. Belə hallarda deyirlər ki, pul qudurdub və bu pul qudurdub söhbətinin bir qədər təcrübi anlayışı üçün söhbətimin sonunda nələrisə demək istəyəcəm. Dünənki proqramda Yerevana gedən rusiyalı siyasi turistlərin bir təhdidi barədə demişdim ki, Naxçıvan da Ermənistana verilməlidir. Yəni, Rusiyanın və Ermənistanın siyasi çevrələrində belə bir ideya var hər halda. Amma adamlar unudurlar ki, Naxçıvan Vasif Talıbova ömürlük, onun sülaləsinə isə əbədi olaraq iqta verilib. İqtanın nə olduğunu bilirsiniz, yəqin. İqta bir padişahın öz əyanlarına verdiyi əraziyə deyilir. Bu günlərdə məlumat yayıldı ki, Vasif Talıbov sülaləsi Naxçıvanda yeni bir şirkətlər imperiyası qurub. Nəqşi Cahan Holding şirkətlər qrupunun baş ofisində 20 manat nizamnamə kapitalı ilə Nəqşi Cahan Qrup Şirkətlər İttifaqı adlı yeni kommersiya şirkəti qeydiyyatdan keçirilib. Bu ittifaqa 25 yeni şirkət daxildir. Onların nə edəcəyi, hansı kommersiya ilə uğraşacağı isə Talıbovların sirri olaraq qorunacaq.
Azərbaycanda isə bu sektorda, yəni biznes maliyyə sektorunda məhkəmə təqibləri davam edir. Dekabrın 5-də Azərbaycanda borclu kimi axtarışda olan 32 nəfər saxlanılıb. Maraqlı proseslər başlayır bu istiqamətdə. Azərbaycanda milyonlarla insanın bank borcları var, onların da mühüm hissəsi rəsmən güya axtarışdadır. Belə çıxır ki, prezident nəzəriyyəsinə əsasən onların hamısı saxlanılmalıdır. Kütləvi qaydada yeni həbsxanalar tikilməlidir. İndi Azərbaycan onsuz da hər 100 min nəfərin dustaq sayına görə Avropada liderlərdən biridir. Bu liderliyi bərkitmək üçün çoxlu sayda yeni təcridxanalar və həbsxanalar tikmək lazım gələcək. Necə deyərlər? Tikmədim özüm qalam, tikdim ki izim qala. Daha əvvəlki proqramlarda da Namiq Cəfərov adlı rüşvətsiz və sifarişsiz işləyən tək hakim barədə danışmışdım. Bu məlumat sosial şəbəkələrdə şok xəbər kimi paylaşılan xəbərlər sırasındaydı. Yəni, hakimin cəzalandırılması xəbəri yox. Xəbərin o hissəsi şok kimi qarşılanırdı ki, Azərbaycanda da rüşvətsiz işləyən hakim varmış. Doğrudur, onların sayı yaxşı ki, cəmi bir nəfər idi, amma bu bir nəfəri də bir qədər gecikmiş zamanla da olsa aşkar edib aradan götürmək, zərərsizləşdirmək böyük nəticədir. Xoşbəxtlikdən rüşvətsiz işləyən hakimin araşdırılıb üzə çıxarılması əməliyyatı ilə Ədliyyə Nazirliyi və Məhkəmə Hüquq Şurası məşğul olub. Düşünürsünüzmü ki, bu əməliyyatın icrasını DTX öz üzərinə götürsəydi nələr olardı? Zərərsizləşdirilib, işdən çıxarılıb ifadəsinin əvəzinə silahlı müqavimət göstərdiyinə görə məhv edilib sözləri keçərdi rəsmi xəbərlərdə. Rüşvət almadan işləyən hakimin izinə qəribə bir cümlə ilə düşə biliblər. Hakim öz qərarlarının birində zamanla səyahət etmək mümkün olmadığı üçün keçmiş zamana qayıdıb köhnə tarixlə sənədlərə möhür vurmaq da mümkün ola bilməz ifadəsini işlədib və hamı anlayıb ki, belə bir ifadəni yazan adam hansısa başqa real olmayan ölçülərdə yaşayır və onu aşkar edib aradan götürüblər. İndi əlimizi ürəyimizin üzərinə qoyub vicdan rahatlığı ilə deyə bilərik ki, ölkəmizdə bir nəfər də olsun rüşvətsiz işləyən hakim qalmadı. Bu, böyük uğurdur. Hər hektardan 2 ton pambıq yığmaqdan da daha böyük uğurdur. Amma günün məsələsi də maliyyə söhbətləri olmalıdır. Bunun fərqindəyəm. Azərbaycanda manatın devalvasiyası söhbət predmetidir. Bu xəbər daş kimi havadan asılıb qalıb və lap bu günlərdə manat istifadəçilərinin başına yağdırılmaqdadır. Maliyyə Naziri Samir Şərifov belə bir sürpriz açıqlamayla cəmiyyəti müjdəliyib ki, ölkəmiz manatın möhkəm kursu sindromundan əziyyət çəkir. O deyib ki, manatın məzənnəsinin kəskin möhkəmlənməsi ixracata mənfi təsir edir. Bu, xaricdən idxalın artmasına səbəb olur. Ona görə də biz bir sıra məsələlərin həllinə çalışmalıyıq. Yəni, manatı dəyərdən salmalıyıq ki, ixracatımız situmullaşsın. Daha mən onu demirəm ki, cılqa şöhrətpərəstlik üzündən manatın yeni kursunu dövriyyəyə buraxanda onun şəklindən tutmuş kursuna qədər dünyanın ən möhkəm valyutalarından olan avroya bənzədəndə bu barədə düşüncəsizliyin anlamı daha nə ola bilərdi? Sadəcə İlham Əliyev loğalanmalıydı ki, bizim pulumuzun dəyəri dollardan artıqdır, yəni biz Amerikadan da güclüyük. Məntiq, hərçənd bu məntiq də deyildi, quruca yekəbaşlıq idi, amma hər nə idisə həmin şöhrət şəkli Azərbaycanda yerli istihsala və ixracata nə qədər zərər vurdu, bunu hesablamaq çox çətin məsələdir. Mənim üçün çətin məsələdir, çünki mən iqtisadçı deyiləm, bu cür tənlikləri həll etmək üzrə ixtisaslaşmış birisi deyiləm, amma Samir Şərifov o zaman da Maliyyə Naziri idi, İlham Əliyev o zaman da prezident idi, Vasif Talıbov o zaman da Naxçıvanın rəisi idi. Vasif Talıbovun bu manat söhbətinə dəxli varmı? Təbii ki, var, amma birbaşa yox, dolayısıyla dəxli var. Nədir onun manat olaylarına dəxli? Bu barədə axırlarda bir yerdə danışarıq. Əsas məsələ odur ki, neftin dünya bazarındakı qiyməti rəqs etməyə başlayanda həmişə bunların yadına milli istehsal düşür, idxal, ixrac əməliyyatlarına görə narahat olurlar. Qalan vaxtlarda isə dünya vecilərinə olmur, dünyanın işində manat da vecilərinə olmur. Nöyt var, satırlar. Onun puluna da kartofdan, soğandan alıb gətirirlər. Amma nöytün qiyməti aşağı düşəndə hamısı dönür, olur, strateq. Amma axı Azərbaycanda nöytdən başqa ixrac ediləsi bir şey də yoxdur. Yerli istehsalın da səviyyəsi yerlə sürünür.
Ölkə idxaldan asılıdır. Yalnız neft ixrac edir. Qalan bütün zəruri tələbat malları başqa ölkələrdən alınır. İstehsalı təşkil etmək dövlətin işi deyil, azad iqtisadi təşəbbüslər olmalıdır ki, hökumət də bu azadlıqları tanımaq istəmir. Yerli istehsal adından nə varsa onların tam 70%-i də prezidentin özünün monopoliyasındadır. Bu sahədə azadlıqları sona qədər inkar edəcəklər. Nəticədə belə olacaq ki, buna bənzər bütün mərhələlər Elman Rüstəmovun məşhur frazasını təkrar etməklə təskinlik tapmalı olacaq. Baş bankir başının hansısa yerindən belə bir ifadə tapıb cəmiyyətə ötürmüşdü ki, manatın restruksiyasını konsolidasiya edib, perpendikulyasiya aparmaqla konkonkolidasiya prosesləri nəticəsində intensiv manipulyasiya edib, onu üzən məzənniyə otuzduracaq. Əlbəttə, heç nə başa düşmədiniz, çünki pulunuz yoxdur. Bu sözlərdəki hikməti anlamaq üçün ən azı Elman Rüstəmov qədər pulunuz olmalıdır. Ya da İndi ölkədəki bütün ekspertlər manatın başına yağacaq daşları mütləq rus rublu ilə əlaqələndirməyi də doğru sayırlar. Çünki Azərbaycanın pis yaxşı yetişdirdiyi kənd təsərrüfatı məhsulları, hətta prezidentin pomidorları da əsasən Rusiya bazarlarına işləyir. Manat rus rublu, pomidor və s. belə məsələlər barədə danışmışkən, mütləq sabiq prezident Ayaz Mütəllibovun jurnalist Əvəz Zeynallıya verdiyi bir müsahibənin tezisləri haqqında mənaları fərqləndirmək də gərəkdir. Ayaz Mütəllibovun həmin müsahibəsini dinləsəniz də olar, dinləməsəniz də olar. Onsuz da konkonkulidasiya edə bilməyəcəksiniz ki, bu adam bu müsahibə ilə hansı manipulyasiyaları etmək istəyib. Amma orada qəribə bir zizgi var ki, onu ümumi kontekstdən ayırıb fərqləndirmək istəyəcəm. Müsahibənin həmin hissəsini dinləyən kimi anladım ki, bu cənab Mütəllibovun özünün təşəbbüsüdür. Açığı, Əvəz bəy də təsdiq edər ki, mən bu barədə ondan heç nə soruşmamışam, amma əminəm ki, Ayaz Mütəllibov ya özü, ya da varsa köməkçisi zəng edib Əvəz Zeynallıya müsahibə üçün ağız açıb, nədən belə hesab etdim, Mütəllibovun əfv edilərək Azərbaycana gətirilməsi ideyası Paşayevlərə məxsusdur, bu şübhəsizdir. Digər klan onun belə təqayüdlə filanla ağırlanaraq Azərbaycana gətirilməsinə qısqanclıqla yanaşıb. İndi də onu həzm edə bilmirlər. Bu müsahibədə də Mütəllibov xüsusi olaraq vurğuluyor ki, mənim Rusiyadakı siyasi istevlişmentlə filan əlaqələrim var, münasibətlərim qalır və s. və ilaxır. Kimin bostanına daş atır? Əlbəttə Ramiz Mehdiyevin. Axı, indi hamı bilir ki, Azərbaycanın Kremlə münasibətlərinin mərkəzi fiqurlarından biri və ya birincisi Ramiz Mehdiyevdir. Əlbəttə, Mütəllibov özünü Mehdiyevə alternativ kimi təqdim etmir, amma sanki kimlərəsə mesaj verir ki, Mehdiyevin Rusiya ilə əlaqələrindən daha keçərli əlaqələr elə onun özünə aiddir. Bunlar manatın perpendikulyasiyası deyil, kadrların toqquşmasıdır. Onların perpendikulyasiyasıdır, siyasi intriqalardır. Yəni, amma elə manat qədər də əhəmiyyətli məsələlərdir. Çünki yalnız pomidor satmaqla manat olmur, gərək başqa nəsnələr də sata biləsən. Məsələn, adam satmaq da babak gəlir gətirən işdir. İndi neftin qiyməti 58-62 dollar arasında dəyişir. Ekspertlər deyirlər ki, bu qiymət aşağı düşəcək və aşağılarda da bir yerlərdə sabitləşəcək. Ölkədə bir panikada var ki, yanvarda manat ucuzlaşacaq. Buna görə də kanistirlərinizi götürün, gedin banklardan çoxlu manat yığıb, dollarla dəyişin indidən. Eynən yanacağın qiymətinin qalxacağı panikası yaranan günlərdə olduğu kimi. Qətiyyən fikirləşməyin ki, manatın dəyərsizləşməsi elə əvvəlki loğa əzəməti kimi indi dəyərdən düşməsi də hökumətin maymaqlığı və sarsaq eksperimentlərinin nəticəsidir. Zatən də diqqət edirəm, bir sıra cahanşumul politologlar da Fransadakı etirazları belə Sorosun Amerikanın oyunu sayırlar. Makrona qarşı beynəlxalq masoniyyənin hərəkatı elan ediblər. Bizim həmin ünlü və dəyərli politologların təbirini nəzərdən kənara atsaq, dünyanın bütün avtoritar sistemlərindəki azadlıq hərəkatları da eləcə də Avropa cəmiyyətlərinin sosial haqlar uğrunda tələbləri də hamısı planetin kənarındakı sirli bir mərkəzdən təşkil edilir və həmin sirli mərkəzlərin məkrindən qorunmaq üçün gərək mütləq başını aşağı salıb bütün zülümlərə dözəsən.
Amma manatın ucuzlaşdırılması ölkədə istehsalın artmasına, ixracın artmasına müsbət təsir göstərə bilərmi? Azərbaycanda bundan əvvəlki devalvasiya prosesləri ixracı artırmayıb. Həm də o qədər sərt devalvasiyalar ixracda ciddi artım yaratmayıb. Hətta deyəsən, həmin devalvasiyalardan sonra ixrac bir qədər də azalıb. Rəsmi statistika sübut edir ki, dollar 78 qəpik olanda Azərbaycan 1,8 milyard dollarlıq mal və məhsul ixrac edib, dollar 1,7 manata qədər bahalaşanda isə ixrac bir qədər də aşağı inərək 1,6 milyard dollar həcminə düşüb. Bütün hallarda yerli istehsalın və bunun da nəticəsində ixrac potensialının artması üçün mütləq və mütləq istehsalçıların fəaliyyətinə çöp uzatmamaq gərəkdir. Nə qədər ki, yerli və ya yersiz sahibkarlarla Usaskovo dilində danışacaqsan, nə istehsal olacaq, nə də ixrac, nə də ölkəyə möhkəm valyuta gələcək. Bunun üçün də ya hökumətin mahiyyəti dəyişməlidir, ya da hökumətin özü dəyişməlidir. Kanistirləri götürüb zapravkalara baskın etməklə situasiya dəyişməz. Dəyişər, amma pisliyə doğru dəyişər. Pisliyə doğru dəyişiklik isə indən belə daha geniş fürsət alacaq. Məsələn, gözünüzlə gördüyünüz bütün varlıq şəkilləri üzərində sərt vergilər və cərimələr halında pisləşmələr olacaq. Yuxarıların biznes maraqlarını zədələməyən ssenari ilə xeyli imtiyazlar ləğv ediləcək. Bunun əlamətləri də deyil, parlaq görüntüləri qərarlaşdırılıb. Regionlara tanınan vergi güzəşləri ləğv edildi. Nəhayət, regionlara dağıdılan 70 milyard dolların hesab kitabını qapatmaq lazım idi axı. Yəni, sizə abadlıq və inkişaf üçün o qədər pul ayrılıb, həmin pulların hansı istiqamətə axıdılmasından asılı olmayaraq yerlərdə inkişaf olmalıdır axı. Buna görə də kəmərləri bərkitmək üçün ilk növbədə regionların paytaxtdan 2 dəfə aşağı olan vergi güzəşlərini ləğv edib, onları da Bakı standartı üzərində hesablamağa başlayırlar. O cümlədən də kənd yerlərində sahibkarların sosial sığortası 2 dəfə yuxarı qaldırıldı. Açığı, məndə belə qənaət möhkəmlənir ki, hökumət də hansısa mərtəbələrinə qədər anlayıb ki, regionların inkişafı adı ilə böyük pulların ayrılıb dağıdılması elə yalnız dağıntılar yaradıb, başqa bir nəticə yoxdur. İndi həmin nəticələri yerli sahibkarların əli ilə yaratmaq istəsələr, buna da sevinmək olardı. Amma axı, bu da olmayacaq. Məsələn, mən təsəvvür edirəm ki, vergi dərəcələrinin 2 dəfə qaldırılması yerlərdə, yəni regionlarda biznesi axsadacaq. Bir də o var ki, qanunsuz vergi çeşidləri də qalır axı. Yerli sahibkarlar yerli inzibati aparatı necə yemləyirdisə, o mərhələlərin də hamısı qalacaq, vergilər 2 dəfə artacaq. Sığorta haqları da 2 dəfə artacaq, vergi ödəyicisi olan sahibkarlar öz planlarını ixtisar etməyə məcbur olacaqlar. Vergi ödəyicisi olmayan sahibkarlar da varmı? Əlbəttə var. Regionlarda qurulmuş böyük, lap böyük təsərrüfat kommersiya obyektlərinin hamısının vergi ödəyicisi olduğunu mu hesab edirsiniz? Məsələn, sizə elə gəlirmi ki, Paşa Holdingin regionlarda qurduğu əzəmətli təsərrüfat subyektləri vergi ödəyirlər? Əgər belə təsəvvürləriniz varsa, o zaman ondan imtina edin. Mən son günlər nəzər atıram bizim iqtisadçıların proqnozlarına, təkliflərinə, Azərbaycanda gerçəkdən də ölkə iqtisadiyyatını dərindən anlayan, bilən, çıxış yollarını göstərən proqnozlar, ağıllı proqnozlar belə bilən çoxlu iqtisadçılar var. Onların bütün təklifləri adam kimi hökumətlər üçün faydalı ola bilər. Amma özünü adam kimi aparmayan hökumətlər üçün belə təkliflər gərək deyil. Təbii, onu da xüsusi vurğulamalıyam ki, Azərbaycan hökuməti özünü adam kimi apara bilməyən hökumətdir. Ən azı birinci mərhələsinin başında Novruz Məmmədov adlı adamın dayandığı bir hökumətdən ciddi hərəkətlər gözləməyə dəyməz. Ölkənin iqtisadiyyatına rəsmi münasibətin ilk görsənişi baş nazir postundakı adamın şəklidir. Baş nazir postunda iqtisadiyyatdan heç bir anlayışı olmayan, həyatı boyu baş nazir ola biləcəyi yuxusuna da girməyəcək bir adamı baş nazir vəzifəsinə qoymaq o deməkdir ki, bu ölkədə iqtisadiyyat qurmaq niyyəti yoxdur. Riyaziyyat müəllimləri var ki, onları ədəbiyyat müəllimi işə çıxmayanda ədəbiyyat dərslərinə buraxmaq olar. Amma Novruz Məmmədovun təyinatı o deməkdir ki, hansısa səfih bir məktəb direktoru ədəbiyyatçını götürüb qoyub, riyaziyyat müəllimi özü də yuxarı siniflərdə.
Əlbəttə, fransız dili müəllimi olan siyasi kariyerasının xeyli hissəsini Nemət Pənahlının yanında, sonra bir müddət mərhum Vəfa Quluzadənin yanında, daha sonra da heç kimin yanında keçirən Novruz Məmmədovun belə dolaşıq iqtisadi situasiyalarda baş nazir təyin edilməsinin hər şeyi sıfırdan başlamaq kimi bir pozitiv tərəfi də ola bilərdi. Yəni, hər şeyi sıfırdan başlamaq bəzən yaxşı start sayılır, amma hər şeyi sıfırla başlamaq da heç nəyə gətirib çıxarmır. Bir baxışda ola bilər ki, təyin edək, öyrənər. Bu məntiq isə əlbəttə mübahisəsizdir. Məncə də öyrənəcək, amma Novruz Məmmədovu 72 yaşı tamam olandan sonra baş nazir qoymaqla onun nələri neçə il ərzində öyrənə biləcəyini çox məmmalı şəkildə təsəvvür eləmək olar. Niyə Novruz Məmmədovun üzərində bu qədər dirənib qalıram? Ona görə ki, baş nazirin kimliyi istənilən hökumətin iqtisadiyyata münasibətidir. Nefti başa düşürük, onu Rövnək satır, İlham Əliyev üçün satdırır, ölkənin və onun iqtisadi strategiyasının bu məsələlərə burun soxması caiz deyil. Amma baş nazir ən azı neftdən kənar iqtisadiyyat məsələlərində bir nəsnələr anlamalıdır. Məsələn, bunların yanında Vahid Əhmədov kimi mütəxəssis var. Novruz Məmmədovdan da düz bir ay gəncdir. Həyatının da əhəmiyyətli hissəsini iqtisadiyyatın idarə edilməsi sektorunda keçirib. Başqaları da var ki, baş nazir ola biləcək sifətləri də ola bilərdi. Amma yox, mütləq elə adamı tapıb qoymaq lazım idi ki, bu sahədən heç bir anlayışı olmasın və açığı bu da çox böyük istedaddır. Deməli, əgər Azərbaycanda bütün kadr korpusunu, Diyanın, yalnız Azərbaycanda deyil, bütün dünya Azərbaycanlıları arasında, potensial kadr korpusu arasında baş nazirliyə yaramayan adamların siyahısını tərtib edən olsaydı, Novruz Məmmədov həmin siyahıda mütləq ilk onluğa düşə bilərdi və onu da götürüb baş nazir qoydular. Ən maraqlısı da budur ki, o da buna etiraz edə biləcək birisi deyil. Ümumiyyətlə isə əlbəttə etiraz etmək çox çətin məsələdir. İlham Əliyev deyir ki, sən baş nazir olmalısan, ona necə demək olar ki, yox, mən bunu bacarmaram. Özü də kim? Novruz Məmmədov. Mümkün deyil. Adam o sözü deyəndə yox, demək istəyəndə, xəyalından keçirəndə ödü ağzına gələr və yəqin ki, ölər. Bu, onun və onun kimilərin mahiyyət düsturlarıdır. Amma axı, iqtisadiyyata dəxli yoxdur bu düsturların. Gələn il Azərbaycan manatı haldan hala düşəndə, bu hal dəyişimlərinin üzərində ölkə iqtisadiyyatının ipini çəkib bir yerə bağlamaq gərək olanda, heç kim Novruz Məmmədovun üzünə baxmayacaq. Amma, məsələn, Rövşən Ağayevin, Nemət Əliyevin, Samir Əliyevin ağzına baxacaq ki, görək bunlar nə deyir. Novruz isə bir də martın əvvəllərində çərşənbələri sadalamağa başlayanda hamının yadına düşəcək, Xristiyan Paskası görünməyə başlayanda da hamının yadından çıxacaq. Bir hökumətin ki, baş naziri Novruz Məmmədov olsun, o ölkənin iqtisadiyyatı barədə ağıllı fikirlər səsləndirmək, nəsə proqnoz vermək, yumşaq desəm, mənasız əziyyətdir. Bütün təklifləri isə belə sıralaya bilərsiniz. 1. Novruz Məmmədov baş nazir olmamalıdır. 2. Elza Seyidcahan deputat olsun. Nə əlaqəsi var deyəcəksiniz əlbəttə, amma niyə belə bir sual eləyəsiniz ki? Nə zamansa özünüzə belə bir sual veribsizmi ki, Novruz Məmmədov niyə baş nazirdir? Məncə, çox az adam belə bir sualla özünə müraciət edib. Bəlkə elə bu səbəbə görə, məsələn, ekologiya naziri Hüseynqulu Bağırov nazir olmaqdan imtina etdi. Onun mətbuatda açıqlamasını oxudum. Adam deyir ki, səhhətimdə problemlər yarandı, prezidentə müraciət etdim. O da həssas yanaşaraq məni işdən çıxartdı və buna görə də ona dünya qədər minnətdaram. Yəni, bu minnətdarlığın dünya boyda olması adamın diqqətini cəlb edir. 18 il nazir işləyəsən, bütün həyat reisləri nazirlikdən keçə, bütün paravozların nazir kimi fısıldayıb siqnal verə və günün birində bu postdan sərbəst buraxıldığına görə də prezidentə məhz dünya boyda minnətdar olasan. Dünya boyda minnətdar olmaq nə boyda minnətdar olmaqdırsa, mən elə nəsnələri anlaya bilmirəm. Adam sadəcə olaraq minnətdar ola bilər ya da olmaya bilər. Minnətdar ola bilərsən ki, ali məktəblərdə yeni ixtisas yaradılması barədə qərar verib baş nazir. Yeni ixtisasın da adı belədir, İctimai Təhlükəsizliyin İdarə Olunması. O boyda polis akademiyası var, bir də polisin gənc dostları adlandırılan, sovet təbiri ilə desək, durujinaların
klassik təbirlə isə işverənlərin təcrübəsini ali məktəb səviyyəsində tədris etməyə də ehtiyac görüb, dəyərli baş nazir Novruz Məmmədov. Amma bu yeni ixtisas fənni Azərbaycanın dövlət borclarını azaldırmı? Azaltmır əlbəttə. Novruz müəllim isə belə mətləblərdən anlamaz. Azərbaycan Beynəlxalq Bankının zibilini yuya-yuya dövlətin xarici borcu düz 32% artdı. Bank sisteminin stimullaşdırılması tədbirləri çərçivəsində Azərbaycan Beynəlxalq Bankının xarici öhdəliklərinin dövlətin üzərinə keçməsi nəticəsində xarici dövlət borcu 32% artıb və şərti öhdəliklər də nəzərə alınmaqla bu il dövlətimizin xarici borcları 9,6 milyard Amerika Birləşmiş Ştatları dolları olub. Bu isə Azərbaycanın ümumi daxili məhsulunun 22% deməkdir. Təbii ki, bunlardan birisi azdır, o birisi isə həmin aza görə lap çoxdur. Azərbaycanın ümumi daxili məhsulu cəmi 40 milyard dollar civarındaymış. Azərbaycan boyda olan, ərazisi də, əhalisi də Azərbaycan qədər olan Avstriyanın illik büdcəsi 200 milyard dollardır. Yəni, Azərbaycanın ümummilli daxili məhsulunun dəyərindən düz 5 dəfə artıqdır. Bunlar da Azərbaycan manatını çap edəndə Avstriya pulxanasının müdürünə 20 milyon avro rüşvət vermişdilər. Avstriyada aparılan cinayət işinin gedişində Azərbaycanın baş bankiri Elman Rüstəmovun da cinayət materiallarında adı keçdi. Keçdi yox, elə o materialların arasında ilişdi, qaldı. Deyəsən, indi də yazılı şəkildə orada qeydlərdə qalır, amma bir də diplomatik nümayəndəliklərdən korrupsiya və mənimsəmə sədaları gəlir. Bunun rahat yolunu ötən proqramların birində dediyim kimi səfir Hidayət Orucov tapıb. Səfir olduğu Qırğızıstanda Dövlət Televiziya kanalının direktoruna zəng edib deyib ki, sizin kanalın Heydər Əliyev haqqında çəkdiyi sənədli film yalan-palanla doludur, onu yayından çıxarın. Onlar da səfirin dediyini eləyiblər. Amma bütün ölkələrdə səfirlərin belə qətiyyətli sözü eyni qətiyyətlə də icra olunmaz ki. İndi Ukraynada sabiq və qeyri-sabiq, yəni indiki səfirlərimizin arasında 2,4 milyon dolların müharibəsi gedir. Təzə səfir hesab edir ki, köhnə səfir həmin 2 milyonu mənimsəyib, köhnə səfir də andaman eləyir ki, mənimsəmə filan yoxdur, bir qəpik də götürməmişəm, heç kimə də bir qəpik vermək fikrim yoxdur, çünki həmin pulları binanın təmiri üçün xərcləmişik. Mən həm təzə səfirə inanıram, həm də köhnə səfirə inanmaq istəyirəm ki, evdəki Azərbaycan səfirliyinin təmiri üçün 2 milyon 400 min dolları necə sərf eləmək olardı, deyə bilmirəm. Çünki çox böyük puldur. Məncə, gərək şübhə etməyək ki, 2 milyon 400 min dollara elə o səfirliyi yıxıb yenidən tikmək olardı. Təmirlə filanla da əlləşməyə gərək olmazdı. Axı, Ukrayna elə də bahalı ölkə deyil ki, o qədər pulu binanın zirzəmisinin suvaq mala işlərinə bir də laf deyək ki, dam örtüyünün dəyişdirilməsinə sərf edəsən. Köhnə səfir Tələt Əliyev and içir ki, pullar təmirə xərclənib, təzə səfir də and içib eləmir Ukrayna Daxili İşlər Nazirliyinə ərizə yazılıb ki, gəlin yoxluyun, görün səfirliyin təmiri üçün bu qədər pul xərclənə bilərdimi? Qərəz orada dava gedir, sizin it bizim ərsinimizə aparıb, əvvəlki səfir indiki və o zamankı prezident İlham Əliyevə yekə bir ərizə yazıb ki, bu adamı mənim üstümdən rədd eləyin, təzə səfirə də yəqin ki, göstəriş verilib ki, geri durma. Axı, hadisənin özü də gerçəkdən unikal hadisədir. Azərbaycanın təzə səfiri, köhnə səfiri diplomatik missiyanın olduğu ölkənin hüquq mühafizə orqanlarının cənginə verir. Məncə, dünya diplomatiyası tarixində belə əndirabadi olay yaşana bilməzdi. Tarixin unikal olayı sayılacaq bu qalmaqala görə köhnə səfirin ürəyini tam diplomatik qaydada partladacaqlar yəqin ki. Ukrayna polisi də artıq bir dəfə köhnə səfirin Kiyevdəki mənzilində axtarış aparıb ki, görək oğurlanan milyonun qırıqlarından ələ keçən bir nəsnələr varmı? Görünür ki, heç nə tapa bilməyiblər. Ya Tələt Əliyev vaxtında duyuq düşüb, oğurladığı pulları gizlədib, ya da nəqd pul saxlamayıb, obyektdən tükandan alıb, ola da bilsin, səfirliyin binasının təmiri üçün ayrılan vəsaitin 20%-ə qədəri Kiyevə qədər gedib çıxıb, qalanını Bakıda xırd eləyiblər. Əgər belədirsə, o zaman Ukrayna hüquq mühafizə orqanları Tələt Əliyevi tutub soxacaqlar dama.
Orada diplomatika Rusiya söhbətləri beləcə partlayışlarla davam edəcək. Çünki Tələt Əliyevi tutsalar, o da həbsxanadan açıqlamalar verəcək ki, 2 milyon 400 min dollardan kim nə qədər faiz çırpışdırıb. Bir də adamın ağlına gəlir ki, ümumiyyətlə səfirliyin binasını niyə Tələt Əliyev təmir etməli idi ki? O boyda Heydər Əliyev fondu dura-dura, o boyda akkord var ikən, Ukraynada Prezident İlham Əliyevin şəxsi villasını dikən tikinti şirkətləri ayaqdaykən, niyə Tələt Əliyevin sərəncamına 2 milyon 400 min dollar verməli idilər ki? Bunlar maraqlı məsələlərdir və əminəm ki, Novruz Məmmədovun bu işlərdən başı çıxmaz. Yəni, belə mənimsəmə, qırıb-qırpma əməliyyatlarını demirəm. İndi Azərbaycanda bütün dövlət məmurlarının özünə görə biznes planı var və pis yaxşı idarə edirlər. Amma dövlət yazığın biznesinin idarəçiliyinə bənd olan yoxdur. Gürcüstanda dövlət universitetlərində pullu təhsil ləğv edilir, Azərbaycanda isə dövlət universitetlərində pullu təhsil əcnəbilər üçün ləğv edilir. Afrikadan, Hindistandan təşrif buyuran Komintern abituriyentləri üçün təhsil pulsuzdur. Yerli tələbələr üçün, hətta şagirdlər üçün də pullu təhsil sistemi bərk edilir. Parlamentin əndazəsiz deputatları da ara bir təklif edirlər ki, əgər orta məktəblərə kimsə yardım etmək istəyirsə, kimsə fond pulu, süpürgə pulu verirsə, gərək bunu qanuniləşdirib valideynlərin üzərinə öhdəlik kimi qoyaq. Dövlət isə bütün gərəksiz layihələrə pul səpələyir, hətta Gəncənin sabiq icra başçısının adının yaxın tarixi qaynaqlardan silinməsi üçün də pul xərcləyirlər. Təbii, bu da bir örnəkdir ki, bunların ümumiyyətlə hamısını tarixlə gizlənpaç oynamağa məcbur etmək lazım gələcək. Amma dövlətin nə pulu var, nə də mütəxəssisləri. Məsələn, görəsən əlini bayıl yamacının qarşısına diriyib orada sürüşmənin qarşısını almaq üçün gətirdikləri o Yaponiyalı bilim adamına nə qədər pul sildilər? Ümumiyyətlə, həmin o Yapon doğrudan da var, yoxsa elə o da Sofia kimi yarım robot uydu ki, gətirib əhaliyə 1-2 dəqiqə göstərdilər və rədd elədilər, getdi. Sofia və həmin o Yapon üçün nə qədər pul sildilər? Nəticəsi nə oldu? Bu hikmətlərdən baş çıxaran kimsə varmı? Deyəsən, şeytan da baş çıxarmaq istəmir Azərbaycan hökumətinin işləklərindən. Bu işlərdən başı çıxan Maliyyə Naziri Samir Şərifov isə baş nazir vəzifəsinə təyin edilmədiyinə görə sabotajlarla məşğul kimi görünür. Amma o da sabotajın üstünü malalamaq üçün deyir ki, bütün günahlar Beynəlxalq Bankın 5 il əvvəlki prezidenti Cahangir Hacıyevdədir, çünki o 10 milyard pul uğurlayıb. Ölkədəki hər bir cahangir 10 milyard pul uğurlaya bilirsə, deməli, belə hesab etməliyik ki, uğurlamaq üçün ilhamlara bir şey qalmayıb. Ya da belə hesab etməliyik ki, hətta hər bir cahangir özü üçün bir aş düzən düzəldib 10 milyard uğurlaya bilirsə, görün prosesə xəlbirlə qoşulan ilhamlar nə qədər çırpışdırıb. Və bu testlərin arasında gicələk qalanda ya da hamının və elə özünün də hər girəvədə çırpışdırdıqlarının üstünü malalamaq lazım gələndə də kələfin ucu itir. Adam bir gün deyir ki, güclü manat ölkəmizə gərək deyil, ölkənin bütün ağıllı iqtisadçıları, iş adamları bunu belə də qəbul edirlər ki, yaxınlarda devalvasiya olacağının anonsu verilir. Bir gün sonra da Samir Şərifov özü yox, Maliyyə Nazirliyi bəyanat verir ki, bəs deməzsizmi bu adamın sözünü kontekstdən çıxarıblar, onun müşərrəf ağzından çıxan münəvvər kəlmələrin müqəddəsatına təcavüz ediblər. Yəni, normal adam dilində desək, Maliyyə Nazirliyi belə bir bəyanat verib ki, nazirin sözləri təhrif edilib, yanlış yozulub, ölkəmizdə manat da necə lazımdır öz yerindədir, ət də var, yağ da var, hələ bir prezident də öz əti və öz yağı ilə dünyanın ən bacarıqlı və adil prezidentidir. Dünyanın məşhur nəşrlərindən biri olan Bloomberg belə proqnozlaşdırır ki, gələn il Azərbaycanda ciddi iqtisadi tənəzzül olacaq. Samir Şərifov da həftənin əvvəlində bunu demişdi. Bütün başqa hesabatlarda və proqnozlarda neftin üzərində rəqs eləyən ölkələrin aqibətinin kəm olacağını yazırlar. Rusiyanın Mərkəzi Bankı da növbəti ilə ağır sürprizlər vəd edir. İranda insanlara maaşı kiloqramla, Venezuelada əl arabası ilə verirlər. Azərbaycanda isə manatın devalvasiyası barədə ehtiyatla danışan nazir Samir Şərifovun həmin o müşərrəf ağzının üstündən necə
münəvvər şapalaq vurublarsa, həftənin əvvəlində dediyi sözü həftənin son iş günündə rəhbərlik etdiyi nazirliyin adından təkzib edir. Yadınızdadırsa, bir dəfə bunu Elman Rüstəmov da eləmişdi, ondan da bir dəfə əvvəl elə İlham Əliyevin özü eləmişdi, möhkəm manat haqqında möhkəm bəyanat vermişdilər, amma üstündən ufaq bir zaman keçəndən sonra manatın kürəyi yerə gəlmişdi. Amma dağ olsa əriyərdi, manat necə tab gətirsin? Azərbaycan Respublikası Dövlət Neft Fondunun yaydığı rəsmi açıqlamada bildirilir ki, 2001-ci ilin dekabr ayının 1-dən indiyə qədər təkcə 3 mədəndən Azəri, Çıraq, Günəşli neft yataqlarından çıxarılıb gözlərinə soxduqları neftdən 137 milyard 446 milyon Amerika Birləşmiş Ştatları dolları gəlir əldə edilib. Bu, təkcə neft sektorunun bir hissəsindən əldə edilən rəsmi gəlirdir. Bir də qeyri-rəsmi gəlirlər var. Neft sektorunda işləyənlərin çoxu bilir, amma həm də gizlədirlər ki, nə qədər neft də rəsmən qeydə alınmadan qara yollarla oğurlanıb satılır. Bir də başqa yataqlar, başqa mədənlər və əlbəttə neftdən kənardakı başqa iqtisadiyyat sahələri var. Ölkədir, 10 milyon insandır, nə qədər əvvəl və bacarıqsız olsa da, elə bir ucdan hamı nəsə düzəldib satır, hamı nəsə təklif edir, xidmət göstərir, maliyyə istehsal edir və beləliklə, ən kobud hesabla belə çıxa bilər ki, 21-ci əsrin əvvəlindən indiyə qədər bu dədəbala Azərbaycandan ən azı 500 milyard dolları çırpışdırıb başına daş salıblar. Bu qədər pulu oğurlaya bilən bir sülalə çevrəsindəkiləri adam yerinə qoyarmı? Səmimi deyin, sizin nə qədər pulunuz olsa qonşunuza belə bitər baxarsınız. Bu, öz var dövlətini halal yolla qazananlara aid deyil, həm də indi Azərbaycanda belələri də çox azdır. Yaxud əgər bu sual ağır oldusa, o zaman bir az tərsinə qoyun bu sualı özünüz üçün. Yəni, qonşuda, məhlədə, küçədə birdən-birə gözünüzün qarşısında sürətlə varlanan insanların nə qədər pulu olandan sonra əvvəlki qonşularına, məhəllə adamlarına belə bitər, yəni yuxarıdan aşağı baxmağa başlayırlar. Bunu hesablayın və nəzərə alın ki, həmin o pul qudurdub dediyiniz adamların heç birinin uğurladığı haram yolla və ya dəxli yoxdur. Hətta halal yolla əldə etdiyi sərvətlərin həcmi bu dədə balanın uğurladıqlarının mində biri qədər deyil, 10 mində biri qədər də deyil. Bu krasvordu həll edən kimi İlham Əliyevin Azərbaycan xalqına münasibətinin sirrini də anlayacaqsınız. Aləm müqayisə yolu ilə dərk edilir. Salamat qalın, növbəti proqramlarda görüşənə dək.